tədbirimizdə, bu möhtəşəm tədbirimizdə Tovuzumuzun vətən müharibəsi qəhrəmanı Orxan Cabbarovun valideynləri haqqa qovuşublar, amma onun nənəsi onu yaşadır, bizlərin sıralarındadır. Mən onu elə nənə deyil, mən nənəmizi salamlayıram. Yollarının yoxuşuna, əllərinin qırışına, yanağının naxışına qurban olaram anamın. Təndirdəki çörəyinə, tatlı tuzlu xörəyinə, zəif vuran ürəyinə qurban olaram anamın. O qayıqkeş gözlərinə, bal nədir ki, baldan şirin sözlərinə, hərdən əsən dizlərinə qurban olaram anamın. Bir alqışlarda elə nənəmiz başda olmaqla analarımızın şərəfinə gəlsin. Mən də bu günləri buraya yalan qonaqları salamlayıram. Mənim Orxanım da Cavidlə çiyin-çiyinə vuruşublar, o da xüsusi fəaliyyətlidir. Allah bütün şəhidlərimizə rəhmət eyləsin, yerləri cənnət olsun, məqamlarımız olsun. Orxanın həm anasıyam, həm nənəsiyəm, həm atasıyam. Təşəkkür edirəm əziz anamıza. Allah bütün analarımıza səbir versin. Əslində onların yeri, biz onlara rəhmət. Allah bizə rəhmət eləsin ki, biz onların yanında üzü qara olmayaq. Allah bizə rəhmət eləsin ki, onların elədikləri qəhrəmanlığa ləkə gətirməyək. Onların yeri cənnətdir, onların məqamı ucadır, Allahın dərgahıdır. Və biz çalışmalıyıq ki, bir millət olaraq, bir xalq olaraq, Azərbaycan olaraq ki, onların göstərdikləri bu şücaətə ləkə gətirməyək. Onlar ləkəsizdir, onlar pakdır, onlar safdır və onlar ucadır. Hər zaman uca olsunlar və